anama vatanına muhabbetin denizi. Korumasak vatanı kalar biz vatansız. Yuvasız bir kuş kimi öler biz vatansız. Yüreğim sen döynük sesinemde. Odula yurdu nefesim sensen benim. Gururumsan damarımda kanımsan. Azerbaycan benim ana vatanım. Arda çıtağımın aygızı var. Bu sefer bayrağım orada dikersin. Keştiği yollarda dağlar imarca. Onun huzuruna salma gelsin. Tarihten kadındır zamandan koca. Benim bayrağım Asandır Ahri. Armağan'ın tası tarih boyunca mevveller başı sağ tarafında. Ev bilinçli sen benim sen. Yurdum yubağım məşdənim sen. Anam doğma vətənim sen. Aylar mı çönür zanan? Azərbaycan az. Gün necə qəribə doğulmuşuq biz, biz vətənimiz yürürəmiz. Üç rəngli bayrağın çözəsində mən qaraca torpağı vətən görmüşəm. Cəfər küllərində öv qədimlə bayraq ışığında bitən görmüşəm. Bayraq mənimdir, bayraq kimliyim, bayraqın yurdumu öz hakimliyim. Ey anam vətənimiz, qucağın yaraşıqlı, gül çiçəkli ışıqlı, boy atırıq səsinlə, odunla, nəfəsinlə. Ey anam vətənimiz, qoyunda xüsbəti biz. Azərbaycan mənim gücünüm, sabahçı doğduğunu, haqqım var ki ölüm, Azərbaycan dəyərdə, ürəklərdən də ölüm, Azərbaycan dəyərdə. Ücüdlərin saya gəlib sayılmaz, tarixinə ax sağla silinməz, oğlum qızın kimsələ layılməz, Azərbaycan mənim ana vətənim. Vətən, vətən qarşıla bizi, hay alaq neymətindən, doğma qomur səni, doğma məhəttə. Bu cürsən Azərbaycan, xoşbaxt cürlər məqam, yox dostların Azərbaycan, bu cürsən sən bax bir ölçəs, borçulardan sən ödəs, oğluna qoçuk. Həz pəhli pasada topaq su soruyormuşsan, pası pasana məməkəti var etmişsən. Azərbaycan bayrağı, şadır ağağını, biz meyitliyik, gülümüşəm. Səhər bizim, gəldiyimiz gönül də, yollar bizim ağırı, gediriz qarabın. Ya oblaq torpağı, məsəlim Azərbaycanın yüksünmək ışığı, günəşim Azərbaycan. Sən mən təm yurdum, yuvam məskəyim sən. Anam doğma vətənim, ayrılarım üçün ödəmim, Azərbaycan mədəmim. Sən əlidən güzəlsən, bir ışıqlı ərəsən. Dolanın başına, topanla qarşına. Qobandı sənin mənim, Azərbaycanımız mənim. İngilizsin sən, yurdum yuvan məsəlimsən. Ana tomba vədəm sənim Azərbaycan. Bu üç rəngi bayrağım gözümün ışığı da azadı yanımda dön qoxşunda. Düşsün də şah ulduz, gəlin mənim xoşuma arzama, bəzən ulduzun qarşına. Bundan sonra xali bülbül qorxa-qorxa atmadıq. Gəldim Şuşa qalasına, düşmən ayaq basmayacaq. Yaman çizməsizlik tarixin olmuş, dansan quruya artıq Azərbaycan. Yerdən dirçəlib ayaq qalxdı, ağlama gözünü ısı Azərbaycan. Təkliksən cüdalar yoldası olmaz, xəyanət görənin sırdası olmaz. Türksən başqa qardası olmaz, bağlama özləyə bir Azərbaycan. Aşıqla ürəkdən gəlin sevər vətəni, üstün tutaq çörəkdən gəlin.